Ölkəmizdə koronavirus pandemiyasının geniş yayılmasının qarşısının alınması, əhalinin sağlamlığının qorunması ilə bağlı gördüyü işlərə görə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə vətəndaşlardan minnətdarlıq məktubları gəlməkdə davam edir. Cəbrayıl rayonundan Qarabağ müharibəsi veteranı əməkdar müəllim Rəhim Rəhimov yazır. Hörmətli cənab prezident, 1990-cı illərin əvvəllərində Azərbaycana rəhbərlik edən şəxslər ölkəni çətin durumda qoyub qaçdılar. Atanız Ulu Öndər Heydər Əliyevə xəzinəsi boş anarxiyanın hökm sürdüyü dövlət miras qalmışdı. Xalq meydanlara xalq Heydər, Heydər xalq sədaları ilə çıxdı və nicat tapdı. Qısa zaman kəsiyində səsimiz yüksək tribunalardan gəldi. İndi dünyaya kosmosdan baxırıq. Siz Ulu Öndərin yolunu şərəflə davam etdirdiniz. Bu çətin virus dönəmində xalqın yanındasınız. Xalqı ağışına alan qanadlarınız möhkəm, kölgəniz qalın, yolunuz uğurlu olsun. Ağdamdan məcburi köçkün Təvəkkül Xudiyev də prezidentə məktub yazan vətəndaşlar sırasındadır. Hörmətli cənab prezident, mən ölkəmizin dilbər gürşələrindən olan Ağdam rayonundan adan olmuşam. Mənfur ermənilərə görə elimdən, yurdumdan köçkün düşmüşəm. Hazırda dövlət tərəfindən Mingəçevir şəhərində salınmış Yeni Həyat qəsəbəsində yaşayıram. İşsiz kimi qeydiyyatda idim. Xüsusi karantin rejimi ilə əlaqədar heç bir işlə məşğul olmasam da, dövlətimiz məni bir dəfəlik ödəmə ilə təmin etdi. Buna həmçinin koronavirusla mübarizədə həyata keçirilən digər tədbirlərə görə qəsəbəmizin sakinləri adından sizə minnətdarlığımı bildirirəm. Allah sizi və xalqımızı qorusun. Qeyd edək ki, virus təhlükəsi ilə bağlı dünyada görülən təhlükəsizlik tədbirlərinin Azərbaycanda da aparılması hər bir vətəndaşın diqqətindədir. Sadə vətəndaşlar öz ürək sözlərini ölkə başçısına minnətdarlıq məktubları vasitəsilə çatdırırlar.